Mehmet Öqdürət Həmidoğlu, uzun illərdir ki, bitkiçilik üzrə fermer təsərrüfatı ilə məşğulam. Deməli, əlində münbit torpaqları olan yoldaşlarla müəyyən müqavilələr bağlayıb, işlər görürəm. İşim nə qədər çətin olsa da, dövlətin verdiyi dəstək hesabına işimin öhdəsindən layiqincə gəlirəm. Deməli, 2023-ün mart ayında mən Sahil Babayevin dostu, özünü Sahil Babayevin dostu adlandıran Hüseyin Fermer Təsərrüfatı MMC-nin rəhbəri Abbasov Elbrus Hüseyin oğlu tərəfindən dələduzluq hərəkətləri ilə rastlaşmışam. Deməli, biz 2022-nin sentyabr ayının 17-sində Abbasov Elbrus oğlu ilə birgə əməkdaşlıq müqaviləsi bağladıq. Birgə əməkdaşlıq müqaviləsində deməli, su və mühafizə işləri onun idi. Geri qalan digər bütün agrotexniki işlər hamısı mənim öhdəliyimdə idi. Qazanılan, əldə edilən məhsulun da 13%-i 13%-i Abbasov Elbrusa mən təqdim etməli idim. Ancaq mən mart ayının 3-cü günü, 2023-cü ilin mart ayının 3-cü günü səpinə çıxan vaxtı Abbasov Elbrus öz adamlarını göndərib mənim qabağıma qeyri-şərtsiz kəsdirdi ki, mən səpinə icazə vermirəm. Səbəbini soruşduqda o heç bir izahat vermədən ayın 16-sına qədər gözləməyimi istədi. Ayın 16-sı yenə Abbasov Elbrusun özü gələrək mənlə görüşərək dedi ki, yenə sən gözləməlisən. Mən səbəbini soruşanda yenə bir səbəb deyə bilmədi, səbəb ortaya qoya bilmədi. Bu minvalla bizim işimiz ta bugünə qədər mənim müqavilə şərtləri üzrə olan öhdəliyimi yerinə yetirdiyim halda qarğıdalı və ya soya səpmək istədiyim, hazırladığım sahəyə Abbasov Elbrus hələ də məni sahəyə buraxır. Elbrus deyir ki, mən müqaviləni bir tərəfli pozuram, getsin hara istəyir, şikayət etsin. Mən müqaviləni bir tərəfli pozaraqdan yerimə pambıq səpəsiyəm. Hər gəldikdə, 5-ci dəfədir mən səpin üçün sahəyə girdikdə, bunun adamları gəlib qabağımı kəsir ki, yox, biz Elbrus deyir, mən pambıq səpəsiyəm, imkan vermirlər səpin səpməyə. Özünə də zəng etdikdə telefonumu açmır. Durum bu yerdədir. Müəyyən mənada mən mövzunu 102 xidmətinə də zəng edib demişəm. Ayın 6-sı, mart ayının 6-sı 102 xidmətinə zəng etdim və buradakı sahədəki durumu bildirdim. Sahə rəisi mənə zəng etdi və o izahında bildirdi ki, sənin qolunu qılçan qırmayıblarsa, başını yarmayıblarsa, biz bu mövzuya qarışmağa hüququmuz çatmır. Deməli, prezidentin çıxışlarına mən çox diqqətlə baxanda həmişə görürəm ki, o böyük bir güclə fermerlərə dəstək olmağa çalışır. O cümlədən mən hörmətli prezidentimizdən xahiş edərdim ki, mənə bu işdə dəstək etsin. Mənim 175 min manat ziyana uğramağıma imkan digər şəxslər tərəfindən əmlakımın mənimsənməsinə imkan verməsin.